qazilər bırax ondan sonra. Deyirəm qazilərə belə hörmət edirsiniz. Qazilər gündə 40-ındadılar burada. Gündə biri intihar edir. 30-40 qazimiz intihar edib. Allah sizin belinizi qırsın görür. İdarə edə bilmirsən İlham Əliyev, istefa verib getdə. Kim millətin qanını içirsiniz məsələdə? Həbsdə olan Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvü Aqil Hümbətovun həyat yoldaşı Aygün Hümbətova Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında etiraz aksiyası keçirib. O, xəstə övladına müavinət verilmək istəyi ilə yanaşı uşaq pullarının da bərpasını tələb edib. Təfərrüatlar video reportajda. Aqil, siyasi məhbus, cəbhəçi Aqil Hümbətovun yoldaşıyam. Mənim oğlum, mən burada olmağımın... Səbəbi odur ki, oğlumun pensiyasının haqqını vermir bu hökumət. Mən burada Sahil Babayevin adını çəkmirəm, burada birbaşa İlham Əliyevin adını çəkəcəm. Çünki burada hökuməti idarə edən İlham Əliyevdir. Sahil Babayev kimdir ki? Bunları elə bil ki, xoşlarına gəlir. Daha insanları, qaziləri, elə də mənim xəstə uşağımı, belə insanları incitmək xoşlarına gəlir. Bunlar manyaqdırlar, həzzalılar bunlar. Görün, qaziləri nə günə qoyublar. Bir ildir mən yollardayam, inanın, ay millət, ay cəmat. Mən bu oğlumun haqqını ala bilmirəm, bunlarda. Bu alçaqlardan ala bilmirəm. Nə gəlir? Uşağım bir ildir, bak bir ildir, uşaq. Dünən bütün hər şeydən keçmişəm. Bir dəqiqə sözümü deyirəm. Deməli, bak bütün hər sənətləri hazırlamışam yenə. Keçən dəfə uzandı ki, həkim məndən pul istədi, rüşvət istədi, pul vermədiyimə görə. Saxladılar şu an pensiyasına. İndi hər şeyi hazırlamışam, ay millət. İndi də getmişəm, sistemə vurmurlar. Forma 88 hazırdır demək olar ki. Deyirlər ki, sən otur gözlə. Hara gözləyim mən? 3 uşaq var mənim öhdəmdə. Gedib pis yola düşürüm, aparım atım 70-10 yaşıqları. Gəlmirəm, mən sözlərimi, tələblərimi deyəcəm ondan sonra. Sözünüz içərdə deyin. Burada deyim sonra. Burada kimə deyirsiniz? Mənim öhdəmdə 3 uşaq var, İlham Əliyev sizə səsləndirəm. Sahil baba evi mən adı çəkmişəm. Şey yol verdi ha. Ölkə necə evin idarə edəm, evin başçı kişidir. Müraciət eləmişim, buranın iş nümayəndəsi mənə dedi ki, forma 88-i hazırlat, mən onu sistemə vurduracaq. İndi gəlmişəm Malik bəy, buyur çıx, verdiyin sözə əməl elə. Mənim uşağımın forma 88-i hazırdır. Poliklinikadadır, ki nömrəli psixiatriya balinsasındadır. Həkimlər dünən vurmurlar, getdim ora orada qırğın elədim. Dedim, niyə vurmursunuz? Deyir ki, kəsəsən sənələ gözlə deyir. Deyir, qaziləri bırax ondan sonra. Deyirəm, qazilərə belə hörmət edirsiniz. Qazilər gündə 40-ındadılar burada. Gündə biri intihar edir. 30-40 qazimiz intihar edib. Allah sizin belinizi qırsın görür. İdarə edə bilmirsən, İlham Əliyev, istefa verib getdə. Bütün millətin qanını içirsiniz məsələdə. Aqil Hümbətovu, siyasi məhbus uşaq pulu tələb elədiyinə görə şərriyiblər yoldaşımı. Sizi içərdən çağırırlar, yaxınlaşırlar. Göz vurmayın, mənə bu, aqsı eləməyin. Bax, bir dəyə də uşağın qolunu çəkdirəm, keçin. Bir dənə baxın uşağın qoluna, bak işlədəlirin. İndi buna baxın, ay millət, hələ bu dərman için. Gəl ana, gəl kömək edəcək. Allah sizin qurunuzdan gətirsin, görün. Getmirəm mən, sözümü deyəcəm. Deməli, Aqil Hümbətov uşaq pulu tələb elədiyinə görə İlham Əliyev onu şərrətdirib, 10 il həbs verib ona, mənim yoldaşıma. Yanına bir dəqiqə, təqdir eləmirəm ki mən. Artıq da, gəlin kömək edəcəklər, gəlin bura. Bu uşaqları mən nəyinə saxlayayım, bax, bunlar cavab versinlər, nə sosialı ambusmana yazmışam, ay Allah, gözləyirəm. Getmirəm, bax, mən burada oturacaqam, oturacaqam. Oy, bağışla üstü qadan alın, bağışla, otur, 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 gəl otur burada, biz oturacaq burada, bura baxın bir dəqiqə, bağışla, bağışla, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, mən ambusmana getdim, ərzə yazdım ki, mənim yoldaşımınla şəhəri həbs ediblər, üç uşaqdır öhdəndə, qulaq asın, qazilər intihar eləməyin, tələblərinizi irəlsin, tələb edin bunlardan. Deməli, mənə hər gün, hər həftə bir dənə məktub göndərir. Niyə mənə məktub göndərsən, ambusmana, səslənirəm burada. Gündə mənə bir dənə məktub göndərir ki, sənin deyil, məktubda deyilir ki, sizin bəs əmrə baxılacaq, nə bilim, nə? Üstündən 3 ay keçir, inanın, hələ ortada heç nə yoxdur. Nə sosial verirlər, nə uşaq pulu verirlər, nə də ki, uşağımın pensiyasını. Bir ildir mən bu uşağın pensiyasını ala bilmirəm. Belə də vizansızlıq olar, bəsdirlər. Neçə dəfə qəbuldu olmuşsunuz? Tüm günü yollardayam, inanın, bak, 3 avtobus dəyişirəm, zirədən mən. 40 qəpikdən hesablayın, 2 dəfənin yol pulusu nə qədər edəyim mən.
Mənə verilən bu, bu verilən çörək pulu da ancaq yollara gedir elə. Bəs sizin də? Getməyəcəm bugün. Və bunu bildirim ki, evdə mən ki az yaşlı uşağımı qoymuşam. Birin 6 yaşı var, birin də 4 yaşı. Hal-hazırda Zirəbi evdə təkdir. Məni, baxın, çəkin. Mənim evdə uşağımın başına bir iş gəlsə, burada İlham Əliyevdir günahkar. Çünki məni getgən onlar salırlar, incidirlər, vermirlər uşağımın haqqına. Bəs sizin də? Hal-hazırda evdə 2 dənə az yaşlı uşağım var mənim, evdədirlər tək. Onların başına bir iş gəlsə, bunlar da günahkar. Banisada deyirlər ki, hə, siz gözləməlisiniz, siz hələ təzəsiz, biraz gözləyin köhnələri burax sistemə, ondan sonra. Hara gözləyin mən, uşağa nə yedizdim, nə içizdir məliyəndə? Başa düşmədim, kim ağzını açır, haqqını istəyir, şərri həbsə doldururlar. Bu qədər həbsxana tikdiyinizə qazilərin pulunu verin də məsrində. Trollar yaradıblar 10 minlərlə ay cama. Troll sürüsü, ona verdiyinizi uşaq pulu verin. Məsrində. Uşaq pulu tələb eləyirəm. Yoldaşımı tutmuşsunuz Agil Hümbətova. Agil Hümbətova var. Mən tələb eləyirəm uşaq pulu sizdən. Mənim uşağımın haqqını verin. Mənə hədə qorxu gəlirlər bu hükumətin trolları. Mənə deyirlər ki, səsimi çıxartsan, İlham Əliyevin adını çəksən, sənin başını kəsəcəm. Buyur, gəl kəs. Yenə də deyirəm, mən Zirədə qalıram, tək qalıram. Qonşum yox, qohumum yox. Qapımda reşetka yox, pəncərəm də qırıqdır hamısı. Gəlin, kəsin başınıza. Daydı olsa bezmişəm belə yaşamaqdan. Lap yaxşı, əli olar. Sizdən qorxan yoxdur, başa düşdünüz? Uşağım pak görmür. Qızım Versibet deyə-deyə ağlayır bütün günü. Mənə deyir ki, ana Versibet istəyirəm. Ata hardadır? Deyirəm, ata xəstəxanadadır. Day demirəm ki, atanı bu hökumət, bu erməni hökumət şərib aparıb salıb həbsə. Böyəndə hər şeyi başa düşür. Baxın, əllərim düşür, ay millə. Görün, yalan deyirəm mən. Autizmdir, buna qanunu pensiya düşür. Uşağımın haqqını istəyirəm. Bunların xoşuna gəlir, sadəcə. Başa düşürsünüz, bunlar manyaqdılar, xəstədirlər. Bunlar xoşuna gəlir ki, insanlar gəlib elə etiraz edir, onlar da otururlar, həzz alırlar. Baxın da qazilərin halına yazıqlar. Canlarını qoyublar, bugündədirlər. Baxan yoxdur. Axıra kimi tələb eləyəcəm mən haqqıma. Dayanmayacam inşallah axıra kimi. Allah mənə güc verəcək, axıra kimi bax, bu oğlunun haqqını tələb eləyəcəm. Elə də qızımın da, oğlumun da, bütün uşaqlarım uşaq olsun tələb edirik sizlər. Hələ mənə hədə qorxu gəlirlər. Sözümü dedim, indi keçə bilərəm. Görək nə deyəcəklər. Ürəyim uşaqdır.